بسم الله الرحمن الرحيم. وقروا كباركم وارحموا صغاركم واصلوا أرحامكم. وقروا كباركم وارحموا صغاركم واصلوا أرحامكم. Bismillahirrahmanirrahim ve bih nestein. Sallallahu ala seyidina Muhammedu alihi't-tahirin. Salamun aleykum ve rahmetullah. Hər vaxtınız xeyirli olsun dəyərli mömin və möminələr. Bugünkü dərsimiz əxlaq elmində keçənci dərsin, keçən dərsin davamı olaraq qonşulara e, hörmət bəsləməmək, onların hüquqlarını riayət etməməyin məzəmməti haqqında gəlmiş hədisləri siz dəyərli möminlərin nəzərinə çatdırmaq istəyirəm. Keçən dərsimizdə biz işarə etdik ki, Allah Mutaal Quran-ı Kərimdə və həmçinin əziz peyğəmbərimiz və digər məsum imamlar özü gözəl kəlamlarında qonşuluq haqqının əhəmiyyətini, qonşulara hörmət etməyin, onların hüquqlarını riayət etməyin nə kimi insanın dünyə və axirətində faydaları var. Bu haqqda geniş danışdıq. Amma bunun müqabilində bir sıra hədislər də məsum imamlarımızdan, əziz peyğəmbərimizdən nəql olunmuşdur ki, bu ayə, bu hədislərdə qonşulara yaxşılıq etməmək əvəzində onların narahatçılığına səbəb olan iş görməyin nə qədər mənfur bir əməl olmağın bizlərə çatdırılır və insanın həyatında və həmçinin axirət aləmində nə kimi zərər və fəsadları var. Bu haqqında nəql olunmuş hədisləri siz dəyərli insanların nəzərinə çatdıracağıq. Keçən hədislərdən, keçən dərsimizdə məlum oldu ki, həqiqətən də qonşu, hətta kafir olsa da belə, qohum olmasa da belə onların haqqları vardır. Qonşuluq haqqı gərək bacardığımız qədərində bu hüquqları tanıyıb onlara riayət edək. Amma bunun müqabilində qonşulara əziyyət vermək, onların narahatçılığına səbəb olan bəzi işləri görmək məzəmmət olunmuşdur. Nümunə olaraq mən bir neçə e, məsumlarımızdan nəql olunmuş hədisləri siz dəyərli mömin və möminələrə nəzərinə çatdırıram. Bir hədisdə İmam Ruzu Əleyhissalam Uyun Əxbarü Riza kitabının 2-ci cildinin 24-cü səhifəsində buyurur ki: "Leysə minna man lam ya'man jarahu." bəvaiqə buyurur ki o şəxs içə qonşusu ondan onun necə digərlər zərərindən amanda değilsə həmişə öz qonşusundan xəter hissi hiss elir ondan əziyyət görür narahatçılığına səbəb olur İmam Rıza alayhissalam bu belə bir insan leysə minda biz əhli beytdən deyil bizim şiiəmiz deyil həqiqi müsəlman deyil bəzən görürsən həqiqətən bir elə bir insandır çünki qonşular onun onu görmək istəmirlər. Daimən onun əlindən, onun danışığından, onun rəftarından, e, yersiz hərəkətlərindən əziyyət çəkirlər. İmam Rəzəli (s.a.) buyurur ki, belə bir insan həqiqi müsəlman deyil. Leysə minnasən bizdən deyil. İnsan möminliyi iddiası edə, müsəlmançılıq iddiası edə, amma qonşuların hamısı bundan narahat ola, onun əlindən narahat ola. Bunun danışığından, rəftarından narahat ola. İmam Rəzəli (s.ə.) belə bir insan həqiqi müsəlman hesab oluna bilməz. Başqa bir hədisdə İmam Sadiq (ə.s.) buyurur ki, çox önəmlidir həqiqətən. Qalə Sadiq (ə.s.) məl'unun məl'unun mən aza carəh. 2 dəfə buyurur ki, məl'undur, məl'undur bir şəxsdir ki, o şəxsdir ki, öz qonşusunun öz qonşusunu əziyyət eləyə. Yəni öz qonşusuna əziyyət eliyən şəxsə İmam Sadiq əleyhissəlam ardıcıl olaraq 2 dəfə buyurur ki, belə bir insan mələondur, mələondur. Əlbəttə diqqətidə bu məsələyə lənət e, söyüş mənasında deyil əgər söyüş mənasında olsaydı imamlar bu çür kəlmələri istifadə etməzdilər. Heç Allahutaala Qurani-Kərimdə də bu kəlmədən istifadə etməzdir. Məlüun lən kəlməsinin mənası, yəni Allahın rəhmətindən uzaq olmaq deməkdir. Həqiqətə imam Sadiq (əleyhissalam) qonşusuna əziyyət eliyən insana ki deyir, iki dəfə buyurur ki belə bir insan lənə məlüundur, məlüundur lənət olunmuşdur. Yəni belə bir insan bu o əməli ilə Allahın xüsusi rəhmətindən özünü uzaq etmişdir. Təkrar olaraq və təəkkid olaraq buyurur: Belə insan bilsin ki, qonşulara əziyyət etməklə Allahın xüsusi rəhmətini özündən uzaqlaşdırır. Allahın lənininə, lənətininə səbəb olur. Başqa bir hədis də Əziz Peyğəmbərimizdən nəql olunub. O, İmam Sadiq əleyhissəlamın hədisi Müstədərəkül Vəsail kitabının 8-ci cildində nəql olunmuşdur. Başqa bir hədis Əziz Peyğəmbərimizdəndir. Bəhaurulən var 74-cü cilddə 150-ci səhifədə. Buyurur ki, qala Rasulullah sallallahu alayhi ve alihi ve sellem: "Men aza jarahu harramallahu alayhi rihal jannə." Hər kəs öz qonşusunu, Əziz Peyğəmbərimiz buyurur, hər kəs öz qonşusuna əziyyət edərsə dili ilə, hər bir vasitə ilə, rəftarı ilə buyurur ki, harramallahu alayhi rihal jannə. Allah Mütalə belə bir insana cənnətin iyin haram etmişdir. Müslüman olsa da belə, mömin olsa da belə, öz qonşusunun əziyyətinə səbəb olan bir insan cənnətə daxil ola bilməz. Haqqundadır. Allah Mütal qonşu üçün xüsusi haqq qərar vermişdir. Sən onun haqqını riayət etmək əvəzinə onu əziyyət edirsən, onun narahatlığına səbəb olursan, onun ona hörmətsizliyidirsən, bunlar hamısı qonşuya əziyyət etməyin bir nümunəsidir ki, Peyğəmbərimiz buyurur ki, belə bir insan nəyin ki cənnətə daxil olmayacaq. Cənnətin iyi ki çox fasilələrlə duyulan bir iyidir, lakin belə bir insana cənnətin qoxusu haram olacaqdır. Başqa bir hədisdə Həzrət Əli (əleyhissalam) buyurur ki, buyurur ki, "Mina alamatil lum su'ul jabar." Yəni insanın, yəni ləim insanın o pəst və ə e, geridə qalan insanın xüsusiyyətlərindən biri də budur ki, belə bir insan e, öz qonşuları ilə düzgün rəftar edə bilməz və etməz. Başqa bir hədisi yenə Əziz Peyğəmbərimizdən nəql olunub. Qalə qal Rasulullah sallallahu alayhi və aleyhi və sallam ma amana bi man batasha bi'an və jaruhu tabiya. Bu oruşi mənə iman gətirməmişdir. Bir şəxsi ki, qonşusu acı yatdığı halda özü tox qarına yatmış olsun. Bu çox əhəmilidir ki, həqiqiqətdə e, peyğəmbərimiz bu hədisilə qonşuya əziyyət etməyin başqa bir nümunəsinə işarə edir. Sən özün tox yatasan, qonşun acqala, bəlkəcə acılıqdan onun gözünə yuxu getməyə Belə bir insan Allah'a və Peyğəmbərə iman gətirməmişdir. Bu və bu kimi çoxlu hədislər vardır ki, hər kəs qonşusunun hüququnu riayət etməzsə, ona əziyyət edərsə, ona hörmətsizlik edərsə, məzəmmət olunur müxtəlif hədislərdə. Amma nə səbəb olur ki, bəzi insanlar həqiqətən öz qonşuları ilə düzgün rəftar etmirlər, onların hörmətini saxlamırlar, onların hüquqlarını riayət etmirlər? Bunun da müxtəlif e, amilləri ola bilər. Burada mən dördünə işarə etmək istəyirəm. Onlardan biri budur ki, bəzən insan ümumiyyətlə, nəinki bu məsələdə insanlar haqqında və öz vəzifələrinə riayət etməkdə səhlənkardır. Nəincə qonşu hüquqlarını, heç öz ailəsinin də hüquqlarını riayət etmir, öz övladının da hüquqları riayət etmir, öz qohum əqrabasının da hüququ. Ümumiyyətlə belə bir insan əslən özündən başqa heç kimə fikirləşmir. Ancaq bancə özü ay Allah tərəfindən qonşu üçün haqq təyin olunub, övlad üçün haqq təyin olunub. Əslən belə bir şeylər nəzərə almır. Belə bir insan həqiqətdə öz vəzi, yəni İslam müqabilində, din müqabilində, Allah müqabilində İç heç, heç bir hüququ qəbul elə, eləyən bir insan deyil. Bu səbəbdən də digər şeylərə bir icanı olduğu kimi qonşuların qonşularına da hüquqlarına nisbətən bir icanədir. Bu bir amildir. İkinci amil bəzən e, xəssislik nəticəsində xəssisdir. Ancaq bənzə fikirləşir ki, mən əgər qonşumun hüquqlarını riayət edərsəm, onun problemi ilə maraqlanıb onun problemi üçün, problemin həlli üçün ə pul xərcləyərsə, pulumla, malımla, sərvətimlə keçərsə, bir növ mənim öz əlimdən çıxar. Xəssislik səbəb olur ki, insan qonşularına əziyyət eləsin və onların hüquqlarını riayət etləməsin. Bəzən düşmənçilik də səbəb olur. Bəzən insan öz qonşusu ilə düşmənçilik edir və düşmənçilik edən insan məlum məsələdir ki, dost deyil ki, düşməndir. Düşmən olduğu üçün elə onun e, əziyyətinə səbəb olan bütün işləri də görür. Başqa bir amil və demək olar ki ən önəmli amil budur ki, bəzən insan ki, başqalarına rahat şəkildə əziyyət edir, onların hüquqlarını riayət etmür, Allahı yaddan çıxardı. Və sırf Allahı tanımır, yatanısa da Allahdan qorxmur, Allahın əzabından qorxmur, qiyamətdən, qəbr aləmindən qorxmur. İmanı və yəqinini yoxdur belə bir insanın. Belə şeylər səbəb olur ki, insan e, qonşularının hüquqlarını riayət edəməsin. Amma qonşuların hüququnu riayət etməməyi və ya xod onlara əziyyət elə mən insan həyatında, dünya və axirətində nə kimi fəsadı və zərərləri var, bir neçəsinə işarə etmək istəyirəm. Birinci fəsadı bundan ibarətdir. O kəs ki, həqiqətən ətrafında olan, məxusən də qonşularının hüququnu riayət etmir, həqiqətən məlum olur ki, belə bir insan imanı zəifdir. İmanın zəifliyinin, əxlaqın zəifliyinin göstəricisidir ki, insan öz qonşularının hüququnu riayət etməsin. Əgər insanın əxlağı normal olarsa, imanı həqiqətən İslam bəyənən, Allah bəyənən imanlı olarsa, belə bir insan heç təlili yoxdur ki, başqaları ilə məxsusən qonşularından düzgün rəftar edəməsin. Əxlaqın olmaması, əxlaqın zəifliyinin göstəricisidir ki, insan qonşularının hüququnu riayət etmir. İctimaiyyətdə olan məsələlərin ə e, bircana qalmaq. Yəni iç yəni insan qonşularına ki, e, e, qonşularına nisbətən ki Allah tərəfindən onun üçün hüquq təyin olunub. Həqiqətdə bu hüquqlar riayət olunmaqla ictimaiyyət və cəmiyyət arasında günbəgün gün rabitə möhkəmləşər. Amma əgər insan buna bigana olarsa, məlum məsələdir ki, ictimai əlaqələr günü-gündən zəifləyəcəkdir. Başqa bir axirətdə olan e, fəsadı bundan ibarətdir ki, hər kəs öz qonşularına əziyyət idərsə, onların hörmətini qoruyub saxlamazsa, belə bir insan Allahın əzabına giriftər olar və həmçinin qiyamət günündə e, Allahdan, Allahın peyğəmbərindən e, və məsum imamların şəfaətindən uzaq olan bir insan olar. Kəsən dərslərdə deyildiyi kimi çox önəmli bir məsələdir. Əziz peyğəmbərimiz buyurmuşdur ki, qonşular 3 hissəyə bölünür. Bir qonşu qonşu olmaqla yanaşı, eyni zamanda e, qohumdur və müsəlmandır. Burada qonşuluqdan əlavə həmin qonşunun qohumluq haqqı da var boynunda, bir müsəlman olaraq müsəlmançılıq haqqı da insanın boynuna gəlir. Amma mümkündür bir nəfər qonşudur, müsəlmandır, qonşudur, amma qohum deyil ən azından 2 dənə hüquq təyin olunmuşdur. müsəlmançılıq haqqı və qonşuluq haqqı. Hətta əgər müsəlman olmasa da belə, qohum olmasa da belə, kafirdir məsələn, o kafir olduğu halda qonşu olduğu üçün yenə Allah tərəfindən İslam dinində bunun üçün qonşuluq haqqı deyilmişdir. Hətta kafirin də kafir olan qonşunun da hüquqlarını riayət etmək bizlərə vacibdir. Əgər bunlara riayət etməsək, bu deyilən fəsaddlar bizə üz gətirəcəkdir. Axirət aləmində Allahın qəzəbinə səbəb olacaq və başqa-başqa fəsaddlar o ki, işarə olundu. Nə edək ki, biz qonşularının hüquqlarını e, tanıyaq və onu bacardığımız qədər riayət edək. E bunun da keçən dərslərdə deildiyi kimi həm elmi və həm də əməli yolu vardır. Elmi yolu bundan ibarətdir ki, keçən dərsimizdə nə kimi qonşuların hüquqlarını riayət etmək üçün hansı faydalar qeyd olundu. Bu haqqı da biraz təfəkkür edək. Yəni həqiqətən qonşuların hüququnu riayət etmək etməklə biz bir çox faydələri dünya və axirət həyatında ələ gətirəcəyik. Amma əgər qohumların hüquqlarını riayət etmədi Bu faydalar bizə bizim əlimizdən çıxacaqdır. Və bunun müqabilində qonşulara əziyyət etməyin nə kimi fəsaddları var insanın dünya və axirət alamında, bunda da insan gəl təfəkkür eləsin. Bu əilimin e, yoludur, amma əməli yolu bundan ibarətdir. İnsan çalışsın, yəni əməldə qonşuların hüququ nədən ibarətdir, onu öyrənsin və bacardığı qədərində imkan daxilində Az da olsa əvvəl-əvvəl çətin ola bilər. Az da olsa qonşuların hüquqlarının riayət etsin. Onlarla dərdi dilələsin, onlarla onların dərdini eşitsin, bacardıq qədər də az da olsa onların əlindən tutsun, onların müşkilin həll olması üçün əlindən gələni eləsin və bu sahədə məxsusən əziz peyğəmbərimizin, digər məsum imamlarımızın insan həyatını oxuyarsa, görər ki, peyğəmbər, digər məsum imamlar İslam peyğəmbərindən əlavə olan digər peyğəmbərlərimizin hamısı qonşuluq haqqını necə riayət etmişlər. Bunlar çox önəmli məsələlərdir ki, çox təəssüflər olsun, bunlar haqqında danışılmır, amma gərək biz qonşu hüquqlarını tanıyaq, bacardığımız qədərində bunlara əməl edək. Hamınızı Allah'a tapşırıram. Və səlamun aleykum və rəhmetullah və bərəkatu. Allahumma salli ala Muhammadin və ali Muhammad. Allahumma salli ala Muhammadin 成。Um.